Hamıya salamlar. Kanalımıza hoş geldiniz. Bugün sizlere dolça bürcü kişisi hakkında məlumat verecek. Kanala abone olmağı, videonu beğenmeyi unutmayın. Hoş izlemeler. Macera həvəskarı dolça kişisi hayatını daimi yeniliklere həsr edir. O, maceraları sevir, hayatında həmişe fərqliliklerin ardınca gedir. Risk etmək onun təbiətində var, onun fikrincə olmayan insanlarla mübahisə etməyi sevir. O, sevgisini necə göstərəcəyini bilmir. Dolça kişisinin əsas xüsusiyyətləri hansılardır? Dolça kişisi üçün ən ümumi tərif onun çox yönlü olabilməsidir. O, nə qədər optimist olsa da, azadlığı uğrunda mübarizə aparmağa hazırdır. Duyğular asanlıqla görünməyə bilər. Onu başa düşmək çətindir. Şən təbiətinə görə ətrafdakılar tərəfindən sevilir. Dolça kişisinin fiziki xüsusiyyətləri. Tünd gözlər dolça kişisinin əsas xüsusiyyətidir. Onlar adətən orta və ya hündür olurlar. Onların əyri bədəni və açıq sarı saçları var, onlar özlərinə qayğı göstərməyi sevirlər və qocalana qədər bunu heç vaxt dayandırmazlar. Dolça kişisinin müsbət xüsusiyyətləri. Dolça kişisinin bir çox müsbət xüsusiyyətləri var, bunlardan ən əsası nəzakət və nəzakətdir. Dolça bürcü adamı uydurma olmaqla xeyirxahlıq nümayiş etdirmir. Xeyirxahlıq onun təbiətində var, başqalarına kömək etməkdə həssasdır. Dolça kişisinin mənfi xüsusiyyətləri. Dolça kişi, mən belə dedim. Çox vaxt başqalarının sözlərini öz sözlərindən çox qəbul etməmək nöqtəsinə gəlirlər. O, inadkarlığı ilə məşhurdur. O, başqalarının diqqətini cəlb etməyi xoşlayır, həm də maraqlanır. Onların təkəbbürlü olduqlarını söyləmək olar. Dolça kişisi həyatı sevir. Dolça kişiləri sirr və sirlərlə dolu qadınları cəlb edir. Həyəcan axtaran xüsusiyyətlərinə görə axtardıqları qadının sirlərinə sahib olmasını istəyirlər. İçlərində maraq oyatmayan qadınlarla münasibət qursalar belə bir müddət sonra imtina etməyə meyilli ola bilərlər. Dolça kişinin iş həyatı. Dolça kişisi işdə uğur qazanır, çünki məntiqlə hərəkət etməyi xoşlayır. Onu digər bürclərdən fərqləndirən xüsusiyyət iş həyatına verdiyi önəmdir. Ailə və iş həyatı arasında heç bir dilemma yoxdur. Hər ikisinə ayrı-ayrılıqda dəyər verməyi bilir. Dolça kişisi nəyi xoşlayır? Dolça bürcü kişiləri mədəni qadınları cəlb edir. Müasir düşüncəli insanlar diqqəti cəlb edir. Ona edilən yaxşılığı unutmayan dolça kişisi mütləq xoş niyyətlə cavab verəcək. Dolça kişisi sizi sevdiyini necə göstərir? Dolça kişisinin sevginin başlanğıcındakı hisslərini anlamaq biraz çətindir. Zaman keçdikcə onu daha yaxşı başa düşmək mümkün ola bilər. Dolça kişisi bəyəndiyi qadının razılığı ilə hərəkət etmək istəyir. Bir əlaqəniz varsa, onun adını çəkməyə çalışmaq dolça kişisinin tipik davranışıdır. Dolça kişisi qısqancdırma. Dolça kişisi nadir hallarda sevdiyi insana xəyanət edir. Başqa sözlə, sadiqdir. Ona görə də qarşı tərəfin də onun kimi olduğunu düşünür. O, qısqanc deyil. Qısqanc olsa belə bunu fərq etmək mümkün deyil. Dolça kişisi necə bağışlayar və barışar? Dolça kişisini incitmisinizsə, onu qısa müddətə rahat buraxın. Ancaq ortaq dostlarınız varsa, onların statusunu soruşmağınızdan əmin olun. Çünki dolça kişisi sizin ayrılığa necə münasibət bəslədiyinizlə maraqlanır və çox güman ki, sizin onun haqqında soruşduğunuzu ümumi dostunuzdan soruşacaq. Onu qısa müddətə tək qoyduqdan sonra yanına gedib üzr istə. Əgər iddialı deyilsinizsə, sizi bağışlayacaq və barışacaq. Dolça kişisi necə geri qayıdır? Dolça kişisini geri qaytarmaq üçün sükut etmək lazımdır. Eyni mühitdə olmağa çalışın, susmağa və jestlərinizlə onun haqlılığını ifadə etməyə çalışın. Tezliklə doğru yolu tapacaq. Dolça kişisi necə geyinir? Dolça kişisi adətən rəsmi geyim geyinməyi xoşlayır. Başqasını heyran etmək üçün deyil, özünü xoşbəxt etmək üçün geyinməyə əhəmiyyət verir. Dəbi izləyir. Dolça kişisini necə inandırmaq olar? Dolça kişisinin bəzi nümunələri var, o naxışlar pozulmadığı müddətcə onu inandırmaq asan olmayacaq. Onu inandırmaq istəyirsinizsə, onun sakit və xəyalpərəst bir insan olduğunu izah etməyə çalışmalısınız. Dolça kişini necə sevir? Dolça kişiləri sakit və sakit qadınları sevirlər.
onların daxili aləmində xəyal qurmağı sevən qadınları cəlb etdiklərini söyləmək olar. Demək olar ki, özlərinə qarşı dürüst insanlardan xoşlanırlar. Dolça kişisi necə aşiq olur? Dolça kişisinin aşiq olması nadir haldır. Onlar adətən bəyəndikləri qadınlarla birlikdə olurlar və zamanla aşiq olmağa üstünlük verirlər. Amma özləri kimi xəyalpərəst qadınları görən kimi əl-ayağı dayanmağa başlaya bilər. Dolça kişisi hansı qadınları xoşlayır? Dolça kişiləri özünü qısqanmayan, ağlı başında olan, xəyal qurmağı sevən və yeniliklərə açıq qadınları sevir. Müasir, bilikli qadınlar onları heyran edə bilər. Dolça kişisi hansı hədiyələri sevir? Dolça kişisi iş həyatına əhəmiyyət verən bir quruluşdadır. Buna görə də iş həyatı ilə bağlı hədiyələri bəyənə bilər. Üzərində adınız olan qalstuk və ya köynək, kupa xoşunuza gələ bilər. Dolça kişisi necə bağışlayar? Dolça kişisinin bağışlamasını istəyirsinizsə, onu itələməyin. Zamanla o nə qərar verəcəyini, necə davranacağını anlayacaq və sizə qayıda bilər. Dolça kişisi necə peşman olur? Dolça kişisi sakit bir vəziyyətdə olduqda, qəzəbləndikləri zaman dediklərinin hamısından xəbərdar olur. Kimi incitsə, peşman olar. Üzr istəməyi bilir. Dolça kişisi necə xoşbəxtdir? Dolça kişisinin xoşbəxt olma sirri yeniliklər və xəyallardır. Arzuladığı yeni macəralar onu daha çox sevindirir. Sevdiyi insanın ona hədiyə alması onun xoşbəxt olmasının səbəblərindən biridir. Dolça kişisini necə sevmək və əldə etmək olar? Dolça kişiləri mülayimdirlər və onların sərt oğlanlarla çıxması nadirdir. Onunla sirdaş olmaq əvəzindən onun yoldaşı olsanız təsir edə bilərsiniz. O, daha çox düşünür ki, birlikdə nəyinsə öhdəsindən gələ bilərsiniz. Əgər səni çətin vaxtlarının dostu kimi görə bilirsən, ona aşiq olmaq asandır. Dolça kişisi necə sevgilidir? Dolça kişisi qoruyucu sevgili deyil. O, sevgilisi üçün hər şeyi riskə ata bilər, amma ondan qəhrəman olmasını gözləmək olmaz. Problemləri varsa, sizinlə məsləhətləşmək istəyirlər. Onunla məsləhətləşməyinizi gözləyir. Dolça kişisi necə atadır? Ailəsinin qoruyucusu olan dolça kişisi uşaqlarını çox sevir. Övladlarının onun kimi deyil, istədikləri kimi böyüməsi üçün şərait yaratmağa çalışır. Dolça kişisi hansı rəngi sevir? Dolça bürcü kişisinin ən çox maraqlandığı rənglər gecə yarısı mavisi, tünd yaşıl və mavi rənglərdir. Dolça kişisi adətən sevimli rənglərini gizli saxlamağa çalışır. Sevdiyi rənglərdən həyatında istifadə etməsi nadir haldır. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.